Mini futbol liqasında növbəti oyunlar olub. Platinum konferensiyasında oyunlardan ikisi təxirə salınıb və bu səbəbdən 10 görüş keçirilib. Azarkeşlər maraqlı və məhsuldar qarşılaşmaların şahidi olublar. Bu tur ümumilikdə 50 qol qeydə alınıb. United Sport mini futbol liqasında 7-ci tur yekunlaşıb. Bu dəfə Platinum konferensiyasında mübarizə aparan komandalar meydana çıxıblar. Sabunçunun məcburi istirahat etdiyi turda Baku City və Vagabonds komandalarına görüşə gəlmədiklərinə görə texniki məğlubiyyət verilib. Ardıcıl 7-ci qələbələrini qazanan Rulibeyv, Baku və Muğambank komandaları turnir cədvəlinə başçılıq edirlər. Maçlarda bu nəticələr qeydə alınıb.